Bizim niyetimiz sülhə doğrudur. Amma Ermənistan nəinki sülhə razı deyil, əksinə vəziyyəti daha da gərginləşdirməyə çalışır. Bunu Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin İdarə Heyətinin sədri Fərid Şəfiyevin AIR24-ü açıqlamasında bildirib. O, qeyd edib ki, Rusiyalı sülh məramlı qüvvələr regionda bir ilə yaxındır ki, fəaliyyət göstərsə də, müşahidələrimiz onu deməyə əsas verir ki, Ermənistan hələ də Qarabağa silah sursat daşıyır. Rusiyanın Ermənistanı silahlandırması isə regionda sülhün və sabitliyin bərqərar olmasına xidmət etmir. Əgər Ermənistan hər hansı yeni bir müharibəni istəyirsə, yəni nəticə eyni olacaq. Yəni ki, Ermənistanın ordusu tamamilə darmadağın olunacaq. Və bilirsiniz, ümumiyyətlə hadisələr göstərir ki, bizə deyirlər ki, biz gözləməliyik, Ermənistanda seçkilər olacaq, seçkilər baş verdi iyunun 19-u, ondan sonra güya ki, Ermənistan sülhə doğru hər hansı addımlar atacaq. Hadisələr göstərir ki, Ermənistan sülhə hazır deyil, hər hansı bir hətta hazırlıq da görmür və təəssüflər olsun ki, bu regionda müəyyən bir nüfuza malik olan, təsirə malik olan, məsəl üçün, Rusiya bu məsələlər, bu məsələdə də yardım etmir.